Sizin məsələnizlə bağlı bir araşdırmamız var bizim. Bu Rusiyada 12 il əvvəl uşağını qoyub gələn. Xoşqalı xanım, mən... İnanmadın, eləmi? Mən əslində bilsin, zədə, biz deyilən hər bir sözə inana bilməliyik də. Birinci növbədə hər dəfə nədənsə bu cür problemlərdə yəni qarşı cinsin nümayəndələr, yəni bizdə kişilər daha çox tənqid olunur, günah sahibi göstərilir. Xanım deyir, biz bir tərəflərlə qulaq asırıq da, buna bir bu yandan baxırıq. Bəlkə həyat yoldaşının deyəcəyi başqa fikirlər var. Biz onu da bilmirik axı. Yəni deyirsiniz ki, xanımın dediyində nəsə... Ola bilər ki... Əlbəttə ki, biz bir jurnalist kimi qarşı tərəfi yəni, dinləməyə məcburuq. Məcburuq, yəni bir tərəfli mövqe göstərmək düzgün. Mən nə deyirəm, düz deyirəm. Xanım, mən çox üzr istəyirəm. Axtarış da apara bilərsiniz. Biz sizə qulaq asa bilər. Mən məsəl üçün, olar ki, artıq 2 ilə yaxındır. Bu cür məsələlərdə xanımlar daha çox haqlıdır düşüncəsindən. Tamamən uzaqam bir tərəfli deyirsiniz məsələn. Mən bir tərəfli deyirsiniz. Zəng vursun, biz onu qulaq asmırıq. Biz onu eşitməmişik. İnanmırsınız, zəng vursun. Ola bilər. Bir dəqiqə, mən bir dəfə sual verim sizə. Xanım, orada uşaq qızdı oğlan. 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 Özə şəkər tapıb 5 aydı şək insulinlə qalınan uşaq. Baxın, Əsma. Mənim uşağım gönlə vəziyyətdə saxlayır. Sənin bu duruma kimsə alıb? Bir dəqiqə. Ana, nənə, dayı kim? Elmira. Yəni, nənə, qızım 12 yaşım var, mən yəni bu dəqiqə səninlə bağlı biz çalışırıq təhsilin, sənədlərinlə bağlı. Bax, gördün, Aysu gəlib təhsilinə kömək elədik, nə, sən istəyirsən mi sənə bu sahədə kömək eləyək? Hə. Nə istəyirsən, istədiklərini mənə deyək? Aysu deyirəm. Əsma, danış. Mamam istəyirəm. Maman kimdir? Dürdanəni. Dürdanəni. Dürdanənin yanında tək qalırsan? Hə. Başqa uşaqlar var? Yox. Dəqiq. Məncə varam. Vadamı hamısı meşədədir. Hamısı meşədədir. Meşədə nəyini illər ki? Nəvim bir iş tutuladı. Nə iş? Bilmirəm. Sən getmirsən o meşəyə? Yox. Hə? Yox. Get, bəs hardan bilirsən? Çocuğum mamam deyib. Özü deyib, hə? Hə. Onlar öz uşaqlarıdır. Hə. Yəni, məktəbi bitiribdilər, yoxsa? Yox, yası bitirməyib. Mən anlaya bilmirəm, bu neçə dənə uşağı var, neçə dənə uşaqdır orada? 9. 9 uşağı var, hə? Bu 9 uşağın yarısı məktəbi bitirib, yarısı bitirməyib, amma fermada, meşədə qalırlar. Hə. Sən isə dürdanənin yanında qalırsan. Yaxşı, nə yaxşı öz uşaqlarını aparıb orada işlədir, sən isə kənddə saxlayır qızın? Bilmirəm. Yəni, öz uşaqlarına baxa bilmir, daha doğrusu baxa bilmir, yox, sənə göstərdiyi qayğını göstərə bilmir, amma səni öz balası kimi, yəni bir ananın balasına münasibəti necədir, o şəkildə səni saxlayır kənddə. Hə. Bağlayın dürdanəni efirə, Şahin. Bilirsiniz, mən eşidirəm bu hadisəni. Bir dənə bağlayaq. O, Belasneşka və 7 cırtdan nağılında, çünki orada 7 idi, burada 9, o meşədə qalan uşaqlar. Mən inana bilmirəm, elə bil siz o küpəgirən qarının tilsiminə düşmüş uşaqların nağılını xatırladım. Yəni, deyir, 9 uşağı var Dürdanənin, indi efirə bağlasınlar. Mən ona qədər mən deyim ki, bir itkinimizin bacısı gəlib, itkini verək efirə. Yeni bir itkindir. Bu arada Süleymanov Pərviz Ramazanoğlu 23 avqusta Şəkidə itkin düşüb. Fermada müdürün yanından yoxa çıxıb. Bəzi tamaşaçılar tanıyıb bilənlər. Lütfən bizimlə əlaqə saxlayın. Digər itkinimiz gəlsin. Qılıncov Elşad Elmanoğlu. 12 apreldə Bakıda itkin düşüb. Gəlin bura xanım. Mikrofonu ver mənə. Əsma, al mikrofonu. Biraz qaldır ki, eşitləsin səsin. Aha.
Harda itkin düşüb, necə itkin düşüb, psixoloji problem? Qılıncova Elşad. Qılıncova Elşad? Elşad, bəli. Psixoloji problemləri var, gözünün biri kaprondu. Mən onun bacıyam. Müxtəlif səbəblərdən işləyə bilmirdi də, yəni işləmə qabiliyyəti yox idi, aliment verə bilmirdi. Ailəsi var. Ailəsi qarşı tərəf şikayət eləmişdi. Dekabr ayında Sabunçu rayon xəstəxana psixoloji dispanseriyada yatıstırmışdım mən. Aha. 20 gün, 21 gün orada yatdı. Ondan sonra neçə aylardır evə qapanıb. Qaraciyərində da problem vardı. Ancaq bu insan pastel şəraitində olurdu da. Yataq şəraitində, bəli. Ancaq içki ilə ağrılarını sakitləşdirirdi. Ancaq içki içirdi. Və sonra nə oldu? Sonra da qarşı tərəf şikayət elədiyinə görə qardaşımı polis, biləsi var polisləri gəlib tutub. Bakı yasamal elmlərdə ədliyə... Bu da içkin deyil ki bu. Ədliyyə Nazirliyinə gətiriblər. Oradan da sonra məlumatın alandan sonra, izahatın alandan sonra ayın 10-unda gətiriblər. Hə. 12-sində saat 11-12 arasında buraxıblar. Hə, yəni onda artıq bitib də, yəni buraxıblar. İtib, buraxıblar, bəli. Aha. Polislər də sağ olsunlar, hamısı araşdırır, amma tapa bilmirlər. Bu gün ayın 12-sindən itkin düşüb, yoxdur. Deməli, orada gəlir, ifadəsini alırlar, sonra çıxır, buraxırlar, bəli, gəlir, bəli. Və sonradan yoxa çıxır. Yoxa deməli, Qılıncov, Elşad Elmanoğlu. Mən xahiş edirəm tamaşaçılardan. Bəli, şəkili qeyd edin telefonlarınızda. Elşadla bağlı xəbəriniz varsa, dərhal bizimlə əlaqə saxlayın. 050-501-0147-yə. Yaxşı, siz nə fikirləşirsiniz Elşadla bağlı? Bağlantımız var, Şahin. Dürdanə ilə bağlantı. Nə diaqnoz qoymuşdu? Efir bitir, biraz sürətlə. Nə diaqnozu? Belə bir ki, kağızdadır, inansız həyəcandan deyədir. Kağız üstünüzdədir? İndi üstümdə deyil hal-hazırda. Artıq burada hər şey aydındır. O, içkiyə verdiyi pulu övladlarına alimentə verə bilərdi. Deyirsiniz ki, içkidən yatır. Sizin qardaş, sizə də baxırım, şükür Allaha. Sürətli hər şey öz yerində, normalli bir insansız, normal insansız. Mən düşünürəm ki, alimentdən qaçmamaq lazımdır. Bu elə alimentdən qaçanın axırı da yoxa çıxmalıdır. İçki problemi var dedi. Hə, mən işitmədim onu. Yəni, indi bir də sən müraciət elə Elşada, mən də müraciət edirəm. Və Elşadı Elşad, qorxma, bacın sənə qurban olsun. Yəni, biz sənin arxandayıq. Məni izləyirsənsə, əyəm, bilirəm, atasız uşaqsan, əlil uşaqsan. Gəl, gəl, bacın sənə qurban olsun. Gəl, sənin arxanda dayanmışam mən. Və sən balalarına kim qurban olsun? Gəlin, zəhmət olmasa, xahiş eləyirəm yəni. Yetər, bu qədər. Xoş gedəm, xanım. Ancaq bunun üçün gəlmişdiniz, xanım, mənə maraqlıdır. Ay, Əli bəy, indi qarnım. Yox, mənim üçün maraqlıdır, da, doğrudan mı bunun üçün gəlir? Siz bəs qardaşlarınızın balalarını, bir də ki, xoş gələm xanım, mən sizdən xahiş edirəm. Bu insanları maska ilə efirə çıxartmaq lazım deyil. Bu maska deyəsən təzə dəb düşüb, bu. İnsanlar niyə özlərini gizlədirlər? Əgər siz hər tərəfdən haqlısınızsa və qardaşınızı axtarmağa gəlmişsə, niyə özünüzü saxlayırsınız? Mən yoldaşım, mən acavan ailəyəm, başa düşürsünüz. Yox, xahiş edirəm. Siz tək siz deyilsiniz ki, başqa insanlar da gəlb axtara bilər. Yox, biz burada Elşadı axtarırıq. Mənim qardaşım itkin düşüb, yəqin ki, məni başa düşərsiniz hamınız. Əli bəy, itən adam verilir, o axtaran adam maskanı da istifadə edə bilərsən. Bəli, bəli. Çox düzgün də eləyib öz qardaşını axtarırsan. Əsas odur ki, sən qardaşını axtarırsan. Və mən ümid edirəm ki, bizim tamaşaçılar baxır bizə, Elşadı görüb tanıyan bilənlər varsa, 050-501-0147-yə zəng etsin və bu arada Elşad, əmin ol ki, hər şey yaxşı olacaqdır, bəli. Oğlum, bizimlə əlaqə saxla, qorxma, çəkinmə, bacın sənin yanındadır. Bəli, bəli, xəstədir yəni... mənim qardaşım, xoş gələm xanım, üzr istəyirəm, əlildir. Xəstədir, niyə evləndir? Gözünün biri yoxdur. Deməli, Arzu telefon xəttindədir, hə? Arzu, salam. Salam, salam. Bu qız deyir ki, Əsma deyir ki, meşədə 9 uşaq var. 9 uşaq? 9 uşaq yoxdur, yaxanım, biz ailəmdir, uşaqlarımdır, nə bilim, gəlindir, oğlumdur. Neçə yaşları var o uşaqların? Hə? Uşaqların neçə yaşları var? Uşaqların, hə, 17 yaşı da var, 18 yaşı da var. Yəni məktəb yaşında deyil, hə, bu uşaqlar? Gedirlər məktəbə, yox, məktəb altı bazara çıxəndə gedirlər meşədə hərzəni, sonra da qadir gəlir məktəblərin dərslərini gedirlər. Aydındır, aydındır. Bən nə yaxşı öz uşaqlarım meşədə, bu Əsma evdə, yəni? Gedir də gəlir də, xanım. Hə? Bəli. Düzdür Əsma? Mikrofonu bir də Əsmaya verin. Dostlar, mikrofonu sürətlə Əsmaya verin. Hə?
Aman Allahım. Əsma, doğru deyil? Hə. Yaxşı, sən indi o ailəni istəyirsən, hə? Hə. Sənədlərini düzəldək, burada səni bir uşaq evinə, dövlətin müəssisəsinə yerləşdirək. Oxu, təhsil al. Yox, mən mamamı istəyirəm. Qızım, yox, öz anası deyil, ona aparıb veriblər, heç bir sənədsiz yad bir insana. Anası vəfat edir. Mikrofon hamı. Öyrədilib bu qız. Qızım, Qoşqadan xanım sizə... Dövlətin müəssisəsinə. Gələcək vəd edirdi, sənədlərin düzəlsin, gələcəyini düşün, oxu. Bak, görürsən Aysunu. Ali təhsil al. Bak, Aysun təhsil alır. Cəmiyyətə yararlı bir vətəndaş olur. Nahid bəy, dərk etirir onları. Heç arzularım, bircə dəqiqə, sənin arzuların varmı qızım? Mən onu bilmək istəyirəm. Yox. Arzuların yoxdur sənə? Konkret deyir, yox. Böyüyəndə kim olmalıdır? Yazığın necə olsun arzusu? Bu həyat görüb ki... Yoxdur. Sən böyüyüb kim olmalısın? Müəllimə, həkim, kim? Heç arzun varmı belə? Yox. Arzun nədir? Dürdanənin yanına qayıtmaq arzusu. Yox, yəni... Belə dedi. Qayıtlı. Çox ciddi bir psixoloji travması var. Uşaq qorxur. Bəli. Bu uşaq həyat görmüyor. Məncə bu, amma... Bəli, bəli, amma biz, mən, qızım, Əsma, mən sənə kömək eləmək istəyirəm. Sənin sənədlərin düzəlməlidir, mən müvafiq qurumlara bununla bağlı müraciət edib, vəkilimizlə danışmışam. Biz səni belə qoya bilmərik, qoya bilmərik, qızım, belə ola bilməz. Və anan yoxdur bu dünyada, nənə dünən qaçdı, xala qaçdı, dövlətimiz var, dövlətin müəssisələri var. Ona görə bunu... Yəni, bir dəfəlik bilməlisən, bu arada Qılıncov Elşad Elmanoğlu 12 apreldə Bakıda itkin düşüb, görüb tanıyanlardan xahiş edirik ki, dərhal bizimlə əlaqə saxlasınlar, psixoloji problemi var və mən sizinlə sağollaşıram birinci günə qədər, amma sabah günaydın Azərbaycanda, səhər-səhər, saat 10-da günaydın Azərbaycan demək ümidi ilə ayrılıram. İndi kanalı dəyişməyin, çünki gizli yara başlayır. Sevdiklərinizi qoruyun və ən önəmli... Vicdanınızı itirməyin. Vicdanı itirdinizsə, bütün faciələr orada başlayacaqdır. Vicdanlı insanlarla üz-üzə gəlmək ümidi ilə sabaha qədər.